Cəlilabadda isə həyətyanı sahələrdə yayılmış zərərvericilər meyvə ağaclarını qurudur. Maraqlısı odur ki, zərərvericilərə daha çox calaq olunmuş ağaclarda rast gəlinir. Kütləvi quruma halına xüsusilə 3-4 yaşlı bar verən gövdəli ağaclarda rast gəlinir. Qəfildən qurumağa məruz qalan bu ağaclardan əksər bağ sahibləri xəbərsizdir. Lakin ağac köklərində zərərvericilərin olduğundan xəbərdar olanlar da var. Ari ağacında olur, gilasda olur, heyvada olur. Adətən çox problem badam ağacında olur. Yəni, neçə dəfələrində şahid olmuşam. Gelmişəm, quruyub, ağac quruyub, kötüyün qazmışıq. Bax, belə qurtlar əmələ gəlir. Bu hal rayonun əksər bağlarında yaşanır. Maraqlısı odur ki, sözü gedən zərərvericilər daha çox badam kökü üzərində calaq olunmuş ağac kötüklərində inkişaf edərək çoxalır. Bağ sahiblərinin sözlərinə görə soxulcan şəklində olan zərərvericilər bir müddətdən sonra böcəyə çevrilib uçurlar. Cəlilabad rayon Bitki Mühafizə İdarəsindən bildirildi ki, may böcəyi adlanan zərərverici ağaclara düzgün aqrotexniki qulluq aparılmadıqda yayılır. Ətrafı dərin şumlanmalıdır, dərin şum aparılmalıdır, ağacın qabığındakı qalın qabıqlar təmizlənməlidir, ağacın gövdələri ağardılmalıdır. Bunlar hamısı zərərvericinin inkişafının qarşısını alır. Qurum rəsmisi bildirdi ki, bu kimi hallarla qarşılaşan bağ sahibləri dərhal rayon Dövlət Aqrar İnkişaf Mərkəzinə müraciət etməli, qabaqlayıcı tədbirlər üçün mütəxəssislərdən məsləhət almalıdırlar. Pərvanə Əliyeva, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.